Elşad Aksana ilə Şəhriyarın evliliyindən danışdı. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Daxilən tərəddüd edən insanam, hər şeyi araşdıranam, ilk baxışdan inanmaram. Sadəcə olaraq bu mövzu mənə maraqlı olmayıb deyə izləməmişəm. İnansam nə olacaq, inanmasam nə? Bu mövzuya mən o dərəcə biganəyəm ki, həmişə qaçmışam. Açmamışam, istəmirəm bu haqda danışam. Bu sözləri repçi Elşad Xosey qonaq olduğu YouTube-da yayımlanan müğənni Rəqsanə İsmailovanın aparıcısı olduğu göz önündə layihəsində deyib. Rəqsanənin Aksan ilə Şəhriyarın evliliyinə inanırdın sualına Elşadın cavabı belə olub. Deyir, əgər sənin bir neçə ərin olubsa və onlar hamısı səni döyübsə, deməli problem səndədir. Misal üçün deyirəm, əgər 4-5 insan səni pisləyirsə, deməli burada nəsə var. Hamı pis ola bilməz axı, sadəcə olaraq kimsə xəyanətə öyrəşib, kimsə yox, ona görə biraz çətin mövzudur. Qeyd edək ki, Elşad Xosey və Aksana Rəsulova 2012-ci ilin martın 27-sində ailə qurub, lakin bir il sonra, aprel-may aylarında cütlük qalmaqallı şəkildə boşanıb. İllər sonra aparıcı Şəhriyar Əbilovla evlənən Aksana 2022-ci ilin sentyabrında ondan boşandığını açıqlayıb. Keçmiş cütlüyün bu nikahdan Osman adlı bir oğlu var.